o dərəcədə təhqir eləməsinlər ki, 99 dənə şəhidin abidəsinə sizin əmrinizlə tikilmiş dövlət abidəsi sayılan abidənin üstünə yol açsınlar. Sizdən artıq dərəcədə xahiş edirəm. 7 fevralda hər şey, Alpozca vardı. Ücretimizi dəstəkləyir, biz həmçəsini yargıdayız. Amma sizdən artıq dərəcədə xahiş edirəm ki, yerli məmurlara, yerli məmurlara. Tapşırın ki, tapşırın ki. Ayla başçı olmaq şərti ilə. Ki, cənab başçı, gələn şikayətlərə yaxşı baxın. Nəsəvr onlar, burada Qarabağ əlində, da birinci şeydə, orada bütün şeydə, ona bax, orada bir 20 sot yer götürməsədi. Gəldilər, bütün rayon yığışdı bura. Torpaq söhbəsi nədir, daşınmaz əmrək nədir, nə bilim, baş prokurorluqda nədir, burada, burada, hamısı şey elədilər. Ərazimizdə qoymurlar heyvan otarmağa. Hə. Ərazidə bütün 7 hektarımız qalıb, 7 hektarda qoymurlar. 7 hektarda qoymurlar. Kənd ərazisində kəndin vətəndaşları, kənd əhalisi bax mal qarasını otara bilmir. Deyirlər heyvanı çıxardın. Bax, qoymurlar. Bax, bu günkü günü bax, bax, deyir bax. Deyir bax, gətir bir yarım saat, hərəbə deyir balıq çıxar. Bura ərazimizin bizimkidir. 7 hektarımız, qalan 48 hektardan 7 hektarda imkan vermirlər ki, onu otarmağa. Ərazidən bax, qalan budur, bundan da kəndçilər cəmaatdan deyirlər ki, mal qaranızı otara bilməzsiniz. Bu dəyirlər boy kəsib bunu. Bizim cəmaatda hərəsində 5 ton, 3 ton kəsib bura. 48 hektar elə belə ki deyir o. Sən mənim torpağımda kəsibdir. Kəsilib. Mal ölçü verir. Bir de deyir yaraş torpağıdır. Bu da harası yaraşır? Xahiş edirəm, bax belə göstərəsi. Bunun harası yaras? Yaras nə deyirlər bunlar? Yaras deməkdə fikirlər nədir? Cənab prezidentin Şuşada özü Qarabağ torpağında verilən şəhidlərimizi, qazilərimizlə bərabər. Bax, Şuşada az yaşlı bir uşağın general zvaniyasından üstə qabanı dedi, generalı verən də mənəm, alan da mənəm. Cənab generaldan, cənab prezidentə xahiş edirəm. Sizin qoyduğunuz bu generallar, şəhidlərin, qazilərin, bu vətən üstündə canlı qoyanı olanların, vətənpərvər qeyrətli hər şeyini bu vətən üçün qurban verən bizi kimi adamların haqqını əlinə alır. Sizdən xahiş edirəm, cənab prezident. Xahiş edirəm, bu işə özünüz xüsusi nəzarətə götürəsiniz. Və Alpot kəndini Xan kəndinə kimi azad eləmişik. Xahiş edirəm, Alpot kəndini işğaldan azad eləyəsiniz. Bəli, çox gözəl bir oldu. Bizim övrətlərimiz özü, vallahi Allah ki, deyə bilmirəm. Bir gün dolu şey eləyirəm. Bizim övrətlərimiz getdi, canını qoydu. Qanı hesabına, qanı bağısına bir torpaqlar şey elədi ki, ay yer bu bizlərdən, ay yer bizlərdən. Sən sən hansısa geri ola da. Ədilə geri olur, dəlim. Keçmiş ədilə geri olurdu. Bu türbələri ki, rəis olub deyir, rəis olubdur, bilmirəm. Valla ki, mən onu tanımıram, görsən mi dəqiqə tanımaram? Bəlkə su adamın xəbəri yoxdur bu işdən. Belə bir yeri... yeri... Kimsə adından istifadə eləyib eləyir. Bəlkə istifadə eləyir onlardan. Bizim əsas şeyimiz bu bələdiyyədir. Bələdiyyədir. Torpaqların hamısı şeyinə bələdiyyədir. Allah bilir nə qədər pul alır. Bunu elə bilə vermirlər. Deyir səs eləmək, DTX aparacaq. Ha, deyir səs eləmək deyir, ha, səs eləmək deyir, gəlişli qandan eləyir. DTX haqsız adam apara bilər. Ben haqqımı tələb edirəm. DTX vətən xainini apara bilər. Ben haqqımı tələb edirəm. Vətən üçün canını qoyan adam apara bilməz. Vətən üçün balası qurban verən adam apara bilməz. Ben bir oğlum var da bir oğul. Bir övladım var. O da getir. Sənin işin sönüb, sənin hayatın, mənim hayatım sönüb. Ben onlara fəxr edirəm ki, benim oğlum getir məsələn vətən yolunda şəhid oldu. Ama bu obinin oğlu formatarımır. Bizim belədiyənin oğlu formatarımır. O bilmir əsəri. Çoşu belə, çoşu belə. Çoşu adam burada getdi öldürdü, mənim nə qədər pulumu aldılar. Ama maliyyəti var. Ama deyə, deyə ki, bir dənə gül gətirib qoymuşsan da bura. Kənd bələdiyəsi adının bir dənə 60 qəpirlik qərənfil belə yoxdur. 2 dənə şəhidimiz var da. 2 dənə şəhidimiz var. Şəhidin məzarı üstündə, abidəsi üstündə, heç nə yox. Bir dənə aparıb, Allahın 20 qəpirlik gülünü alıb qoymuşsan orası. Ha? Ama onların qarı bağısını alıb qoymaqlar sən çarxısın ki. Hansısa məmura. Mənim qanımın mənim haram olsun.